Paşinyanı hakimiyyətə gətirən qərb dairələri onun qarşısında konkret tələblər qoyublar. Əsas məqsəd Ermənistanı Rusiyanın təsir obyektindən uzaqlaşdırmaqdır. Paşinyan hakimiyyətə gəlməmişdən öncə də Rusiyanın təşəbbüsü ilə yaradılmış kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı Avrasiya İqtisadi İttifaqının Ermənistan üçün tam yararsız təşkilatlar olduğunu səsləndirirdi. Hakimiyyətə gəldikdən sonra isə attığı ilk addım bu təşkilatlara qarşı demarşdan ibarət oldu. Bunu millət vəkili Elşad Mirbəşiroğlu deyir. O Paşinyanın Xaçaturova qarşı cinayət işinin başladılması ilə bağlı qərarını bunun əyani sübutu hesab edir. Gözlənilən idi ki, seçkilərdən sonra da Paşinyan Rusiyanın regionda mövqelərinin zəiflədilməsinə, nüfuzuna xələl gətirən addımların atılmasına rəvac verəcəkdir. Və gördüyümüz kimi seçkilərdən sonra da Ermənistan tərəfi təxribatlarını davam etdirir. Təbii ki, bu təxribatları törədilməsinin arxasında konkret qərb dairələri dayanır. Məqsəd ondan ibarətdir ki, regionda Rusiyaya olan etimad azalsın. Və belə olan təqdirdə Rusiyanın münaqişənin tənzimlənməsi istiqamətində rolunun təsirsiz olduğu həm region xalqlarına, həm də ki, dünyaya sanki sübut olunsun. Başqa vacib məqam ondan ibarətdir ki, göründüyü kimi əsasən təxribatlar Azərbaycan-Ermənistan dövlət sərhədləri boyunca cərəyan etməkdədir. Ermənistanın məqsədi ondan ibarətdir ki, Azərbaycan cavab reaksiyası nümayiş etdirsin və Ermənistanın əlində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını proseslərə cəlb etmək üçün bir əsas yaransın. Çünki kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının nizamnaməsinin 4-cü bəndində göstərilir ki, təşkilata üzv olan ölkələrdən hər hansı birinin ərazisinə kənar hərbi müdaxilə olarsa, o zaman digər üzv ölkələr ona hərbi yardım göstərmək öhdəliyinə malikdirlər. Və Ermənistanda aydın təsəvvürlər mövcuddur ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı proseslərə qatılmayacaq. Belə olan halda isə Paşinyan əvvəlki ideyasını bir daha qabartmış olacaq. Yəni, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı Ermənistan üçün yararsız bir təşkilatdır və bununla da Rusiyanın Ermənistan ictimaiyyəti gözündə nüfuzuna bir xələl gətirilsin. Digər tərəfdən qərb dairələri münaqişəni yenidən ATƏT-in Minsk qrupu platformasına qaytarmaq istəyirlər. Prezident İlham Əliyev dəfələrlə qeyd edib ki, artıq Ermənistan-Azərbaycan münaqişəsi mövcud deyil. Azərbaycan hərbi yolla torpaqlarını işğaldan azad etməklə münaqişəni həll edib. Buna baxmayaraq, bəzi qərb dairələri proseslərin yenidən ATƏT-in Minsk qrupu platformasına qaytarılmasına nail olmaqla özlərinin regionda mövcudluğunu yenidən təmin etməyə çalışırlar. Bildiyimiz kimi Fransa prezidenti Macron dəfələrlə münaqişənin müzakirəsinin yenidən ATƏT-in Minsk qrupu çərçivəsinə qaytarılmasının vacibliyini qeyd etdi. Ermənistanın sabiq xarici işlər naziri Ayvazyan da bir neçə dəfə münaqişənin məhz köhnə platforma çərçivəsində müzakirə olunmasının vacibliyini səsləndirmişdi. Ondan bir müddət sonra isə Ermənistan baş naziri vəzifəsini icra edən Paşinyan da münaqişənin tənzimlənməsi məsələsini BMT Təhlükəsizlik Şurası çərçivəsində müzakirə olunmasını vacib hesab etdi. Göründüyü kimi müxtəlif mövqələr əslində qalsa eyni cinahdan çıxış edən ayrı-ayrı siyasi subyektlərin mövqələri kifayət qədər oxşarlıq təşkil edir. Deməli, qeyd etdiklərimizin sübutu olaraq qərb dairələri Paşinyana dəstək verməklə və keçmiş münaqişə zonasında xüsusilə də Ermənistan-Azərbaycan sərhədi boyunca təxribatlara geniş rəvac verməklə münaqişənin mövcudluğu təəssüratını yaratmağa çalışırlar və beləliklə də münaqişə prosesinin yenidən müzakirə obyektinə çevrilməsinin vacibliyi haqqında bir reallıq formalaşdırmağa çalışırlar. Təbii ki, belə cəhdlər bərabaşdan fiyaskoya uğramış cəhdlərdir. Bildiyimiz kimi, bu istiqamətdə cəhdlər artıq münaqişə bitdikdən sonra, yəni birgə bəyanat imzalandıqdan sonra dəfələrlə təkrar olunub, amma bir nəticə verməyib. Sadəcə olaraq burada siyasi məqamlara hesablanmış cəhdlərdən söhbət gedə bilər.
Ermənistanın törətdiyi təxribatlara rəvac verən səbəblərdən biri də keçmiş Qarabağ klanının orduda nəzarət etdiyi bəzi dairələr vasitəsilə Paşinyanın nüfuzuna xələl gətirməkdir. Onlar Rusiya ilə Ermənistanın hazırki hakimiyyəti arasında ziddiyyətlərə nail olaraq müəyyən müddət keçdikdən sonra Paşinyanın siyasi hakimiyyətdən devrilməsi üçün yeni əsasların yaradılmasına çalışırlar. Bütün bu cəhdlər isə mövcud reallığı dəyişə bilməyəcək. İşğaldan azad olunmuş ərazilərdə beynəlxalq maraqların uzlaşdırılması istiqamətində Azərbaycan kifayət qədər pragmatik diplomatiya həyata keçirməkdədir. Ayrı-ayrı nüfuzlu dövlətlərin işğaldan azad olunmuş ərazilərdə iqtisadi maraqlarının uzlaşdırılması müvafiq olaraq həmin ərazilərdə beynəlxalq təhlükəsizlik təminatını yaradacaq. Belə olan halda hesab edirəm ki, həm Ermənistanın, həm də ona dəstək olan kənar dairələrin təxribatlar yaratmaq cəhdi hər hansı bir nəticəyə gətirib çıxarmayacaqdır. Sadəcə olaraq Azərbaycan təmkinli davranmaqla istənilən təxribat xarakterli addımları da özünün siyasi maraqlarına uyğunlaşdıra bilir. Yəni Ermənistan təxribatlar törədir, Azərbaycan təmkinlə davranaraq özünün sülh tərəfdarı olan beynəlxalq təhlükəsizliyə, regional təhlükəsizliyə təminat verən ölkə imicini daha da möhkəmləndirmiş olur. Xatırladaq ki, iyunun 26-sı və 27-sində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Kəlbəcər və Tovuz rayonları istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlardan atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.